Yaşları ardıcıl tək ədəd olan 8 bacının yaşları cəmi 128-dir. Ən böyük və ən kiçik bacının yaşları cəmi neçədir? O zaman birincisi 2x üstəgəl 1, ikincisi 2x üstəgəl 3, 2x üstəgəl 5, üçüncü 2x üstəgəl 7, dördüncü 2x üstəgəl 9, beşinci üstəgəl 2x üstəgəl 11-ci 6-cı 2x üstəgəl 13 7-ci 2x üstəgəl 15 bərabərdir 128. Toplam 16x eləyir. 16x ədədlərin cəmidir ki 1 3 üstə 3 gəldik 4 9 16 25 36 49 və 64. Üstə də 64 gələndə 128. O zaman 16x bərabərdir 128-dən 64 çıxıram. 64 x də bərabərdir 4. Ən böyük ədədim 2x üstəgəl 5. 2-ni 4-ə vurdum. 8 üstə də 15 gəlsəm 23. Ən kiçiyi də 2-ni 4-ə vuracam. 8 üstə də 1 gələcəm 9. Üzərinə də 9 gələndə eləyəcək 32. Yəni cavab C variantı 28-də. Sonra 29-da keçdi. X-in ala biləcəyi ən kiçik natural qiymətində kəsir düzgün kəsir olar. Düzgün kəsir olmağı üçün deməli mənim kəsirimin X-in yerinə biraz böyük rəqəm qoyacağam. Yəni 8-i qoyacağam. 3-ü 8-ə vurdum 24. 24-dən də 4 çıxdım 20. 20-də 17 kəsiri böyük kəsirdir. Yəni cavab D. 5-i qoysam olacaqdı 15. 15-dən 4 çıxdım 11. 11-də 17 kəsiri düzgün olmayandır. Çünki düzgün olmayan kəsirdə kəsirin sürəti məxrəcindən böyük olur. Ona görə bu səhvdir. 6-nı qoysaydım 18. 18-dən 4 çıxdıq 14. 14-də 17 kəsiri düzgün olmayan kəsirdir. 7-ni qoysaydıq 21. 21-dən 4 çıxdıq 17. 17-də 17 kəsiri də düzgün olmayan kəsirdir. Radiusları 8 və 12 cm olan iki çevrə arasındakı ən uzun məsafə 48 cm olarsa, bu çevrələr arasındakı ən qısa məsafə neçə olar? Bunu tapmaq üçün əvvəlcə radiusları veribsə diametrlərini tapacaqsınız. Yəni 8-i vuracaqsınız 2-yə, üzərinə də gələcəksiniz 12-ni vuracaqsınız 2-yə. Toplamda bunların cəmi eləyəcək 40. Əgər ən uzun məsafə 48-dirsə, o zaman 48-dən də 40 çıxacaqsınız ki, ən qısa məsafədə deməli 8 olubdur. Rəqəmləri müxtəlif 3 rəqəmli 4 natural ədədin cəmi 661-dir. Rəqəmləri müxtəlif deyir və ən böyüyü ən çoxu deyir. Bu zaman deməli birinci ədədi 102 götürəcəm. Sonra növbəti ədədi də 102 götürəcəm. Çünki rəqəmləri müxtəlif deyib, ədədin özü müxtəlif deməyibdir. Üçüncü ədədi isə 103-ün özünü götürəcəm. Niyə 103 götürəcəm? Çünki 102 götürsəm 661-dən bunların cəmini çıxsam rəqəmi eyni olan ədəd qalacaq. Ona görə 103 götürdüm və toplamda 661 elədi. O zaman 661-dən çıxacam bu üçünün cəmini ki, görüm yerdə qalan ədəd. Bu üçünün cəmi 307 elədi. 661-dən də 307-sini çıxsam, deməli 4, bu qaldı 5, 354. Cavab C variantı. Bu da getdi. Sonra getdik 32. Şəkildə verilən dairələr bir-biri ilə düz xətlərdə birləşdirilmişdir. Ortadakı dairənin içərisində 25 və burada 25 yazıblar. Digər dairələrin hər birinə 11, 12, 18, 20, 32, 39 ədədlərindən biri yazılmalıdır. Eyni düz xətt üzərində olan dairələrin içərisindəki ədədlərin cəmi 3-ün mislidir. Buna görə aşağıdakı verilən ədədlərdən hansılar eyni düz xətt üzərində yerləşən qarşılıqlı iki dairənin içinə yazıla bilməz. Əgər 3-ün mislidirsə, deməli bu bax bir dənə bu düz xətt var ha. Buradakı ədədlərin cəmi 3-ə bölünməlidir. Düzdürmü? O zaman 25-in üstünə
12 və 11-i gəlsə, bu eləyəcək 23, 25 də gəlsə 48. 48 3-ə bölünür, 16 eləyir, bu olmaz. 32-nin üstə 39 gəldi, 71, 71-in üstə də 25 gəldi, 96, 96 da 3-ə bölünür, bu da olmaz. 18-in üstə 20 gəldi, 38, 38-in üstə də 25 gəldi, 63, bu da bölünür, ona görə olmaz. Deməli, D variantıdır. Çünki 20-nin üstünə 32 və 25-i toplasaq, toplamda eləyəcək 77. 77 də 3-ə bölünmədiyinə görə, deməli, cavab D variantıdır. Nazim və Mahirin ümumi 45 manat pulu var. Nazim 9 manat, Mahir də 14 manat xərclədikdən sonra onların pulların miqdarı bərabərləşir. Nazimin başlanğıcda neçə manat pulu var idi? O zaman, əgər ümumi 45 manatları var idisə, 45 manatdan çıxacaqsan, Nazim və Mahirin toplam pulunu 9 və 14-ü çıxacam. 20, bunların cəmi elədi 23, 45-dən də 23 çıxdım 22. 22 manat qalanda bərabərləşib pulları. Ona görə 22-ni 2-yə böləcəm ki, Mahir və Nazim 2 dostdur. 11 manat qaldı. Yəni pulları o 9 manat, 14 manat xərclədikdən sonra hərəsində 11 manat qalıbdı. Amma Nazimin başlanğıcda pulu hal-hazırda 9 manat xərcləyib 11 manatı qalıbsa, 11-in üstə 9 gələrəm ki, xərcləməmişdən əvvəl, deməli 20 manatdır. Samir topları qutuya atır və birinci gün 1 ədəd, ikinci gün 2 ədəd, üçüncü gün şəklində topları qutuya atmağa davam edir. Beləliklə, ən az neçə gün qutuya ümumilikdə 125-dən çox top atar. Bunu tapmaq üçün nə edəcəyik? Əvvəlcə özümüzdən bir xəyal ədəd götürəcəyik ki, məsələn 15 gün atıbdı. 15 gün atsaydı toplamda nə qədər atardı? O zaman 15-i vururam 14-ə, bölərəm 2-yə, ədədlərin cəmini tapmaq üçün. Yəni 1, 2, 3, 4, 5, 6. Bax, bunların cəmini tapmaq üçün 15-i vururduq bir vahid özündən kiçiyə, bölürdük 2-yə. Bu da eləyərdi 105 top. Amma bu deyir 125 top atıb axı. Deməli, 125-dən də 105-i çıxıram ki, qalıb 20 topu. 20 topu 15 gün hərəsi ardıcıl olaraq atıbdı. 16-cı gündə, yəni bir gündə 20 dənə topu atıb və toplamda topların sayı yekunlaşıb, yəni 16. Aşağıdakı deyir işarələr, simvolların hər biri riyazi əməllərdən birini ifadə edir. Baxın, bu dairə işarəsi vurmanı, kvadrat işarəsi isə çıxmanı, bu ulduz işarəsi isə toplamanı ifadə edir. O zaman yazaq 12, üstə gələk 5 vur 3, kvadratda çıxmanı, çıx 11. 15 birinci vurmanı yerinə yetirəcəyik. 5-i 3-ə vurduq 15, üzərinə də 12 gəldi 27. 27-dən də 11 çıxdıq, elədi 16. Cavab C variantı 35-də.